MŞ-lər artist Tunçalı Əliyeva yenidən onkoloji xəstəliyə tutulması barədə yayılan xəbərləri təsdiqləyib. O, bu barədə Instagramda yazıb. Bu sözləri yazmaq mənim üçün çətindir. Təəssüflər olsun ki, xəstəliyim metastoz verdi və boğazıma qədər yayılıb. Milli Onkologiya Mərkəzində 6 kimyoterapiya alacam. İnşallah sağalaram. Özümü hər şeyə hər an hazırlamışam. Amma inanıram ki, yaxşı olacaq. Zəhrəm çox balacadır. Onu böyütmək istəyirəm. Bütün müharizəm təmənnasız ediləcək. Qeyd edək ki, aktrisanın xəstəliyi ötən il baş qaldırmışdı. O, əməliyyat olunmuş və kimyoterapiya da almışdı.